Göygöl rayonunda start götürən 3-cü Milli Yaylaq Festivalı sona yetib. 3 gün davam edən tədbir çox maraqlı və yadda qalan keçib. Misiya TV-nin Göygöl rayonuna, Xan yaylağına ezam olunmuş yerli bürosunun məlumatına görə, festival çərçivəsində müxtəlif millətlərin nümayəndələri hazırladıqları folklor nümunələrini, musiqilərini, adət-ənənələrini gələn qonaqlara nümayiş etdiriblər. Təşkilatçılar tərəfindən qonaqlar üçün tikilən yurtlar, yaradılan şərait hər kəsin ürəyincə olub. Festivalda 20-yə yaxın dövlətdən 150-yə yaxın nümayəndə iştirak edib. Əsasən, türk dilli dövlətlərin nümayəndələri olan qonaqlar bu kimi tədbirlərin keçirilməsinin qardaş xalqlar arasında əlaqələrin daha da yaxınlaşmasına, daha da mehribanlaşmasına xidmət etdiyini bildirib. Qazaxıstandan olan jurnalist Qayrat Turan Azərbaycanda ilk dəfə olduğunu, harda oldularsa ancaq böyük sevgi və hörmət gördüyünü deyib. Onun sözlərinə görə hələ Xan yaylağına gələnə qədər Gəncədə qonaq olublar. İnsanların onlara doğma yanaşmalarından hiss ediblər ki, bir ailədən, qardaş dövlətdəndilər. Уже там, в Гэнже, не доезжая до фестиваля, я понял, что насколько мы близки, насколько мы родственные народы. Если у нас, наши деды когда-то друг друга вообще понимали, без переводчиков, если у нас будет там, какой общий алфавит, допустим, то спустя одно поколение всего лишь мы получим новую генерацию молодых людей, которые будут общаться на одном языке. Мы сейчас здесь, в этой юрте, вот братья узбеки, чуваши, еще кто-то был. Мы вышли, братья киргизы, все подошли, азербайджанцы, каждым со своим флагом. Все сфотографировались, у нас есть общая фотография. Это вот такие места, где чувствуется наше единение. Я бы сказал, это праздник нашего тюркского единения. Özbəkistandan olan etnograf alim, tarix fənləri üzrə fəlsəfə doktoru Firuzə Cümalı Yasfər artıq Yaylaq festivalında ikinci dəfə iştirak etdiyini, burada yaradılan şəraitdən, təbiətin gözəlliyindən, insanların səmimiyyətindən, qonaqpərvərlikdən xüsusi həzz aldığını bildirib. Alimin fikrincə, türk dilli xalqların qədim tarixi, bir-birinə çox uyğun olan mədəniyyəti, folkloru, dilləri insanlar arasında şirin ünsiyyət, dostluqdan və qardaşlıqdan xəbər verir. Azərbaycan və Uzbekistan qardaş dövlətlər hesablanadı. Biz hamımız türki qardaş dövlətlərimiz. Uzbek və Azərbaycan xalqları əzəl-əzəldən cüdə yaxşı dostluq əlaqələrində, qardaşlıq əlaqələrində olub kelgən. Uzbekistandan bir qrup sənətkarlar, o'tgan qatnashganimizda, undan oldingi yil qatnashganimizda sportchilar bilan, jurnalistlar bilan tashrif buyurgandik. Bizni tariximiz olis o'tmishga, ya'ni yaqin bizni qardosh tariximiz olis o'tmishga borib taqaladi. Juda xursandman shu festivalda ishtirok etayotganimdan. Bundan tashqari Milliy Yaylov festivali bu nafaqat turkiy xalqlarni, balkim boshqa davlatlarning, boshqa millatlarning, elatlarning ham madaniyatlarini, milliy sport an'analarini birlashtiruvchi bir festivalga aylanib bo'ldi. Umid qilamanki, bu festival doimo davom etadi va doimo biz qatnashib kelamiz va yanada o'zini geografiyasini kengaytiradi. Qirg'iziston Respublikasining xalq artisti Xurmanqazi Azıqbayev də Yaylaq festivalında əvvəllərdə iştirak etdiyini deyib. Onun sözlərinə görə təşkilatın məsələləri hər dəfə daha da təkmilləşdirilir. Bu cür tədbirlərin təşkili qardaş türk dilli xalqlar arasında dostluq əlaqələrini daha da möhkəmləndirir. Unudulub yaddan çıxa biləcək adət-ənənələrin gələcək nəsillərə ötürülməsində mühüm rol oynayır. Organizatorlara спасибо, что они пригласили именно такое. Это же объединение, чтоб мир существовал. Каждый показывает свою культуру. И именно традиции, обряды, музыкальная часть, забытые национальные инструменты, общается, отношения, коммуникация, развивается именно духовный мир, отношения именно экономика, содружество, вот это самое нужное в данное время, никаких войн не должно быть. А вот эта солидарность, друг с другом отношения, приглашает сюда и обмен духовным миром, это же самая прелесть. Вот поэтому такие фестивали должны развиваться и между нашими странами и соседними дружескими отношениями, они должны сплоченно быть и всегда
Миру мир надо говорить всегда. Cavad xan Tarix və Mədəniyyət Fondu, Dövlət Turizm Agentliyi, Gənclər və İdman Nazirliyi, Türk Əməkdaşlıq və Koordinasiya Agentliyi, Dünya Etno İdman Konfederasiyası, Gəncə Şəhər, Göygöl rayon icra hakimiyyətləri, Dövlət Məşğulluq Agentliyi və Kobiyanın dəstəyi ilə gerçəkləşən 3-cü yaylaq festivalı 3 gün davam edib. Məqsəd Rəhimov, Raul İbrahim Xəlil, Zərintaç Mayıs qızı, Heydər Həsənli, Missiya Dəvə Göygöl xan yaylağı.